Kremlin sözcüsü Dmitri Peskov Moskvaya pilotsuz uçuş aparatlarının hücumuyla bağlı açıklama verip, o hadisə ilə bağlı hansısa planın gündəlikdə olmadığını söyleyip. Peskov, həmçinin Prezident Vladimir Putin'in bu barədə danışmayacağını vurgulayıp. Moskvaya pilotsuz uçuş aparatlarının hücumunun arxasında Kiev rejimi dayanır, deyən Kreml sözcüsü qeyd edib ki, hazırda Moskva şəhəri və Moskva vilayətinin sakinleri üçün heç bir təhlükə yoxdur. Qeyd edək ki, mayın 30-unda Moskvaya pilotsuz uçuş aparatları ilə hücum olub. Hadisə nəticəsində iki nəfərin yaralandığına və bir neçə binaya ziyan dəydiyinə dair xəbərlər yayılıb.